Liposaksiya əməliyyatları daha çox dəri bolluğu olmayan və yağ distrofiyası dediyimiz yağlanmanın bir miqdar artdığı nahiyələrdə icra olunmaqdadır. Düzgün aparılan liposaksiya əməliyyatından sonra və düzgün xəstə seçimindən sonra adətən liposaksiyadan sonra biz dəri bolluğu görməməkdəyik. Liposaksiyanın təməl prinsipi yağ hücrə sayısının azaldılması, amma tamamən yox edilməsi deyildir. Liposaksiya əməliyyatlarından sonra əgər xəstənin öz dietasına fikir vermədiyi təqdirdə, həyat tərzinə fikir vermədiyi təqdirdə eyni nahiyələrdə yağlanma meydana gələ bilir. Amma buradakı təməl prinsip yağ hücrə sayısının artması deyil, geridə qalan yağ hücrə sayısında şişmənin meydana gəlməsi və buna bağlı olaraq təkrar o nahiyələrdə yağ depolanması və yağ şişlikləri görülə bilməkdədir.